Gəlin biraz da zəmanəmizin problemi olan uşaqlarda piyələnmə haqqında danışaq. Piyələnmə həm hormonal mənşəli ola bilər, həm də alimentar mənşəli ola bilər. Alimentar piyələnmə nədir? Bu uşaqlar həddindən artıq çox qida qəbul edirlər, pastos hərəkətsiz olurlar, fast food qidalarla, hazır paketli qidalarla qidalanırlar və nəticədə nə baş verir? Alınan kalori ilə verilən kalori arasında tarazlıq pozulur, yəni daha çox almış oluruq və ona görə də piyələnmə ortaya çıxır. Belə uşaqlarda boy problemlərinə rast gəlinmir, yəni uzun boylu olurlar. Amma hormonal problemlər nəticəsində ortaya çıxan artıq çəki isə tam tərsinə, məsələn, tiroid hormonlarının çatışmazlığı, sonra büyümə hormon çatışmazlığı, Cushing xəstəliyi sırasında ortaya çıxan piyələnmədə isə adətən boy qısalığına rast gəlinir. Mən burada nənələrə, babalara, valideynlərə demək istəyirəm ki, artıq çəki bir sağlamlıq göstəricisi deyildir. Əgər uşağınızda artıq çəki varsa, ilk öncə özünüz onunla mübarizə aparmağa çalışın. Yox, əgər bacarmırsınızsa, mütləq uşaq endokrinoloquna müraciət edin.